Məclisinin Əmək və Sosial Siyasət Komitəsinin iclasında isə sosial sığorta haqqında qanuna təklif olunan dəyişiklik müzakirə edilib. 2016-cı il ölkəmizdə əsaslı islahatlar ilidir deyə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli sosial sığorta haqqında qanuna təklif olunan dəyişikliklərin bu məqsədə xidmət etdiyini dedi. İclasda yeni hazırlanan turizm haqqında qanun layihəsi ilə bağlı fikir mübadiləsi aparıldı. Qeyd olundu ki, turizm sahəsinin inkişafı üçün ölkədə mühüm addımlar atılır. Bugün Azərbaycana daha çox turistin cəlb olunması üçün bütün zəruri imkanlar var. Ölkədə xeyli sayda mehmanxana, istirahət və mədəniyyət obyektləri fəaliyyət göstərir. Bu sahədəki böyük potensial qanunvericilik bazasının möhkəmləndirilməsi tələb edir. Çıxışlarda layihədə əksini tapması üçün bəzi təkliflər səsləndi. Bildirildi ki, layihə ilə bağlı əlaqədar qurumlarda rəylər də alınıb. Bir sıra yeniliklərin də əksini tapdığı sənəd hazırlanarkən dünya təcrübəsi yaxından öyrənilib. Layihə yaxın zamanlarda komitədə geniş müzakirə olunacaq. Südabə Cahangilə, Emin Qəhrəmanzadə, xəbərlər.